Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti ashabından üzerine olsun. Uca Allah teala bizi, ailemiz korusun. Bakın Eyyub aleyhisselamın duası. Ve Eyyub iznâde Rabbe. Eyyub Rabbini belə çağırdı. Enni messen ya dur ve ente erhamur rahimin. Mənə bir sıkıntı baş verib, sən rəhimlərin ən rəhimlisən. Niyə Allah da Eyyub aleyhisselam duasında deyir ki, dərhal cavab verdi? Baxın, İbn-i Qeyyim bunu gözə izah edir. Çünki Eyyub aleyhisselamın duasında iki şey cəm olunmuşdu. Birinci tevhid, yəni anca Allah'a ibadət eləmək, Allah'a şərik qoşmamaq, Allah'dan başqa qəbirdən, daşdan, ağacdan, övliyadan, imamdan istəməmək. İkinci, izharul faqr, fağırlığı etiraf eləmək. Ve ta'mul məhəbbə, Allah sevgisi, yəni onun rəhmətinə möhtaclığı etiraf etmək, Allah sevgisi və həmçinin Allahın rəhmət sifətini etiraf ki, əntə ərhəmur rahimin, sən rəhimlərin ən rəhimlisən. Deyir ki, və mətə mücdəl mübtələ, bir sıxıntıya düşər olanda, bax bu istəyinlə dua edərsə, Allah da onun sıxıntısını aradan qaldırar. Tevhid, fağırlığı etiraf, Allah sevgisini kazanmak, subhanallah, ona bağlanmak ve Allah'ın rahmet sifatında ısrarlı olmak. Rahme, erhamer rahimin. Rahimlerin en rahimlisi. Onun ne dedi? Derhal altına inedi, duasına cevap verdi. Hemçi insanın kalbi ne zaman rahat olacak? Allah'ı çok zikrederse, imanı güclü olarsa, Allah'a tabi olarsa, ona yalvararsa, ela bi zikrillahi, ne deyir altı Kur'an? Gəmdə əllədinə əmənu iman gətirənlər və tətməinni qulubuhun bi zikrillah. Allah zikrlə onların qəlbləri nədir? Rahatlıq tapar. Yəni hər zaman nədir? Allaha yalvarmaq. Həmçinin Allahın verdiyi bu nimətə görə şükr elə. Nədir Allahın ən böyük niməti? Allah təala bizlərə Muhammed sallallahu aleyhi ve sellem elçi seçib. Buna görə Rəbbinə şükr etmisənmi? Çoxları hələ də bu şükrün, bu nimetin şükrünü etmir ve bilmir bu ne nimetdir diye. Allah'ım sonumuzu gözel eylə, bizleri şükreden qullarını eylə, dualarımızı kabul eylə, sıxıntılarımızı aradan qaldır, dünyasını dəyişən valideynlərimizin məkanını cennet eylə, evladlarımızı salih qullarından eylə, evladı olmayanlar salih evladlar bəxş eylə, bu gözel vətənimizi qoru, ordumuza güc-qüvvət ver, şəhidlərimizə qəni-qəni rəhmət eylə. Amin.